Azərbaycan dəmir yollarına milyonlarla dollar pul ayrılıb, dəmir yollarının çəkilməsi, vaqonların alınması. Bəs hanı bu pullar, hara xərclənib, niyə dəmir yollarının gəlirləri yoxdur? Bu sözləri dünən keçirdiyi müşavirədə Prezident İlham Əliyev deyib. Dəyərli həmvətənlər, ilk öncə bu videomuzu bəyənin, paylaşın və Status TV kanalına abunə olun ki, daha çox insan bizi izləyə bilsin. Cavid Qurbanov Prezident İlham Əliyevin hədəfinə tüş gəlib və Prezident dünən keçirdiyi müşavirədə Rövnə Abdullayev, Cangir Əskərov və Cavid Qurbanovu sərt tənqid edib və bildirib ki, bu qurumlara milyonlarla pul xərclənir, vəsait ayrılır, dəmir yolları, yeni vaqonlar alınır. Bəs hanı bu pullar? Hara xərclənir bu pullar? Dövlət hər şey edir, bu qurumlarda borca işləyir, kredit götürürlər. Amma ortada heç bir iş yoxdur. İlham Əliyevi maraqlandıran budur ki, niyə bu qurumların gəlirləri yoxdur? Əslində bu sualın cavabı çox sadədir və Prezident İlham Əliyev özü də bilir ki, niyə bu qurumların gəliri yoxdur. Məsələn, Cavid Qurbanov. Cavid Qurbanov Azərbaycanda ən iyrənc işlərlə məşğul olan, Azərbaycanda ən iyrənc işlərə əl atan dövlət strukturlarının birinin rəhbəridir. Yəni, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəhbəridir. Və bu insan, təsəvvür edin, Bayram Nurlu kimi bir insanla pul ayırır, onu maliyyələşdirir sponsor dururunu. Hansı pullarla? Xalqın, dövlətin pulu ilə. Dövlət büdcəsindən ayrılan pullarla bu belə insanlara sponsorluq eləyir, belə insanlar üçün maliyyə yardım ayrılır. Bakıda restoranları, otelləri, Gürcüstanda, Avropada biznes şəbəkəsi sayı hesabı yoxdur. İlham Əliyev əgər dövlət təhlükəsizlik xidməti ilə tapşırıq versə, bir balaca maraqlansalar, o gəlirlər niyə gəlmir, onun cavabı orada var. Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.